Salam, değerli Hüseyin TV izleyicileri, hər birinizi salamlayıram. Sizinle mən siyasi blogger Orxan Ağayevdir. Xatırınızdadırsa, 2 ay bundan öncə Anar Məmmədxanovun necə zəhərlənib öldürüldüyündən sizə məlumat vermişdim. Bəli, bu fakt təsdiqləndi və bunu təsdiq edən şəxs bugün Bakı vaxtıyla saat 9-da Hüseyin TV-nin canlı efirində olacaq. Bu insan kimdir? Bu insan Mehriban Əliyevanın yaxın rəfiqəsidir. Bəli, canlı yayımda hər şeyi açıq aydınlığıyla sizə deyəcək ki, Leyla Əliyeva Anar Məmmədxanovu necə zəhərləyib öldürdürüb və nə üçün zəhərləyib öldürdürüb və Mehriban Əliyeva Arif Paşayevin qızı deyil, bəs o kimin qızıdır? Bunların hamısını izləmək istəyirsinizsə, canlı şahidi olmaq istəyirsinizsə, bu günləri saat 9-da Bakı vaxtı ilə Hüseyin TV-nin canlı yayımını qaçırmayın. Bu bir anonsdur. Verdim sizə ki, izləyin, agah olun və Mehriban Əliyevanın şəxsən rəfiqəsi Hüseyin TV kanalında danışacaq və bu informasiyaların hamısını siz izləyicilərə verəcək. Sağ olun, görüşlərə gələk.